Ölkəmizin nəinki mülayim iqlimi, eyni zamanda onun ofsunlayan mənzərələri, meşələri, dağları, çayları və şəlalələri var. Bura həm də kurort cənnəti və tükənməz mineral su ehtiyatları, müalicəvi palçıqları, naftalan, duz mağaraları şəbəkəsi ilə zəngin diyardır. Sağlamlıq turizmi eyni zamanda insanlara səhhətlərində olan bir çox problemlərdən qurtulmaq və orqanizmlərini möhkəmləndirməyə xidmət edir. Artıq dünyada məşhur olan isti su, qalaltı, naftalan, duzdağ müalicəvi kurortlarını xatırlamaq kifayətdir. Hələ qədim zamanlardan Azərbaycana gələn turistlər bu ölkənin sağlamlıq turizmindən də yararlanırdılar. Azərbaycandakı təbii müalicəvi mənbələrin 19-cu əsrin əvvəllərindən araşdırılmasına baxmayaraq, hələ bir neçə 10 illiklər öncə uzaq yerlərdən bu mənbələrə şəfa tapmaq arzusu ilə gələn insanlar müşahidə olunurdu. 1920-ci ilə qədər bu təbii sərvətlərdən geniş miqyasda istifadə olunmurdu. 1925-1930-cu illərdə bu təbii sərvətlər planlı şəkildə öyrənilməyə başladı. Bir sıra müalicəvi kurort yerlərində sanatoriya və istirahət evlərinin tikintisi həyata keçirilirdi. Bugün Azərbaycanda fəaliyyət göstərən müalicəvi kurort yerləri, sanatoriya və istirahət evləri dünyada tanınan turizm obyektlərindən birinə çevrilib. Azərbaycanda Sağlamlıq və Termal Turizmə Dəstək Asosiasiyasının ölkəmizin sağlamlıq turizminin mövcud potensialını xarici ölkələrdə tanıdılması istiqamətindəki uğurlu fəaliyyəti bu sahənin inkişafına müsbət təsir göstərən amillərdəndir. Azərbaycanda sağlamlıq turizminin inkişafına maraqlı olan və asosiasiyanın prioritet hesab etdiyi müəssisələri üzvlüyə qəbul edən qurum Azərbaycan Respublikası ərazisində sanatoriya, kurortlar, sağlamlıq mərkəzləri, spa mərkəzlər və digər sağlamlıq turizmi obyektlərini, o cümlədən mineral sular, şəfalı su mənbələrini əks etdirən xüsusi sağlamlıq turizmi xəritəsinin yaradılması sahəsində də iş aparır. Hər mövsümdə həm yerli, həm də əcnəbi turistlər arasında populyar olan Quba Cənnət Bağ İstirahət Mərkəzinin respublikada sağlamlıq turizminin inkişafına dəstək olması asosiasiyanın diqqət mərkəzindədir və buradakı xidmətlərin beynəlxalq aləmdə tanıdılması istiqamətində mühüm işlər görülür. Xarici turizm şirkətləri üçün bura infoturlar təşkil edilir. Dağlarla əhatə olunan Qubanın Səfalı Amsar kəndində, Qaraçayın sahilində yerləşən Cənnət Bağ İstirahət Mərkəzi qonaqlarına ekoloji cəhətdən təmiz qida məhsullarından hazırlanan yeməklərlə yanaşı, spa sağlamlıq mərkəzinin xidmətlərindən də yararlanmaq fürsəti verir. İstirahət mərkəzində dincələn qonaqlar üçün bu spa mərkəzinin xidmətlərindən yararlanmaq pulsuzdur. Mərkəzdə xidmətlərə sauna, qapalı hovuz, fitness zalı, Türk hamamı daxildir. Eyni zamanda istər Türk hamamı, istərsə də sauna xanımlar və bəylər üçün ayrıdır. Otelin qapalı hovuz, spa xidmətləri mərkəzi, fitness zalı da mövcuddur. Oteldə qalan qonaqlar bu xidmətlərdən ödənişsiz olaraq, pulsuz olaraq hər birindən yararlana bilərlər, limitsiz olaraq. Bundan başqa bölgənin yaxın ərazilərindən də qonaqlarımız biz qəbul edə bilirik. Bir nəfər üçün 10 manat dəyərində məbləğdir. Saat yəni 2 saat təxminən müddətində qonaqlarımız yararlana bilərlər. Bundan başqa qonaqlarımız həmçinin abunə şəklində, yəni həftədə 3 dəfə gələrək 60 AZN, həftədə 2 dəfə gələrək isə 50 AZN məbləğində ödəniş eləyərək bu qapalı hovuz, spa xidmətləri və fitness zalından yararlana bilərlər. Onu da qeyd edək ki, Quba Cənnət Bağının spa sağlamlıq mərkəzində xanımlar üçün ayrıca saatlar da var ki, rayon sakinləri, beləcə də ətraf rayonlardan olan xanımlar hər gün səhər saat 10-dan 12-yə kimi mərkəzin xidmətlərindən yararlana bilərlər.